Buyurun, necə kömək edə bilərəm? Mənzil almaq istəyirəm. Amma gərək bütün istədiklərim olsun. İlk növbədə mənzilim gərək metroya yaxın olsun. Naxt pulum yoxdur, ipoteka olsun. İlkin ödəniş 10 min civarında olsun. Aylıq ödəniş təxminən 500-600 manat olsun. Tam təmirli 2 otaq olsun. İşıq, qaz, su hamısı daim olsun. Binada mütləq, amma mütləq parking olsun. Kirayə potensialı da olsun. Bugün 1000 manat alıramsa, sabah 2000 manat dəyərində olsun. Bəlkə də qəribə səslənə bilər, amma Melissa Parkda bütün saydıqlarınız mümkündür. Tək siz istəyən olsun. Tam təmirli 2 otaqlı mənzillə ilkin ödəniş 11 min manatdan, aylıq ödəniş 550 manatdan başlayan qiymətlərlə tam da sizin istədiyiniz kimi təklif olunur. Yəni geniş parkla, 7-24 mühafizə ilə, 5 mərtəbəli yeraltı parking ilə, daimi qaz, su, işıq ilə günbəgün dəyər qazanan mənzillər təklif olunur. Başqa nə olsun? Melissa Park'ın Təki Siz İstəyən Olsun kampanya şərtləri ilə tanış olmaq üçün Ulduz 3939-a zəng edə və ya satış mərkəzinə yaxınlaşa bilərsiniz. Mənzilimin çıxarışı da olsun.